Mən Zirəddin Rızayev, klinik psixolog ekstrasens. Nail Naiboğlunun stop verilişində sizlərlə olacağam. Heç kəsə danışmadığım sözləri bu gün bu verilişdə sizlərlə bölüşəcəm. Salam dostum. Salam. Necəsən? Çox sağ ol əzizim. Yaxşıyam. Siz necəsiniz? Şükür Allah. Yəqin ki, sən deməyim problem yaratmaz. Əksinə, tam səmimi olardı. Stop. Zirəddin Rızayev üçün stop nədir? Ay, əksinə qalsa mənim üçün stop sözü yoxdur. Yəni, bu mənim özümə inamımdan, özümdən razılığımdan irəli gəlmir. Amma kiminsə mənə stop qoymağı mümkün deyil. Bunu bir məni yaradan bacara bilər. Ona görə də stop mənim üçün qəbul olunmaz bir termindir, qoy belə deyim. Bəs, Zirəddin, çoxlarına mı stop qoyub? Mürəkkəb sualdır. Baxır, hansı mənada, hansı sahədə, sadəcə olaraq insan kimi həyatımdan sildiyim insanlar var. Zirəddin nə məcbur edə bilər ki, kimsə silsin həyatından dediyi kimi? Çətin sualdır, çətin sualdır. Çünki qəlbim yumşaq adam olduğuna görə, insan məndən üzr istəmincə o adam məndə həmişə qara siyahı da ola bilər. Ümumiyyətlə, Zirəddin qara siyahısında adlar çoxdur mu? Xeyr, var adamlar, amma bir nəfər, iki nəfər bax belə. Zirəddin Rızayev nə zaman hiss elədi ki, onda başqalarından fərqli xüsusiyyət var? Niyə bu sualı verirəm? Çünki ilk dəfə də stopda qonaqsan. Nail, mən deyərdim ki, özümü dərk eləməyim tamamilə olmasa da, haradasa bu son 1-2 ildə mən anlayıram. Amma uşaqlıqdan olub bu məndə. Sadəcə olaraq 11-ci sinifdə özünü bir ruzə verdi, yəni məktəb illərimdə. İlk proqnozunu xatırlayırsan mı? Kimə demişdin? Xalamla bağlı. Allah bütün ölənlərinə rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, xalam xəstə idi, onun dünyasını dəyişəcəyini demişdim. Bir şey maraqlıdır. Deyirlər, Allah bir şey verəndə digərini alır. Allah Taala Zirəddinə başqalarına vermədiyini verib. Bəs nələri alıb ondan? Sağlamlığımı. Yəni, bunu tam əminiyyətlə deyə bilərəm. Tam əminəm ki, bu belədir. Çünki mənim hər yerim demək olar ki, xəstədir. Ona görə də Allah mənə nəsə veribsə də, verdiyin əvəzinə də sağlamlığım alıbdır, bəli. Zirəddin heç vaxt şəxsi həyatından danışmır. Maraqlı Zirəddinin şəxsi həyatında nə var, nə yox. Şəxsi həyatımda həyat yoldaşım, 3 övladım, bir nəfər dayə, əcnəbi. Bir də həyatımda çox önəm daşıyan qara köpəyim var. Yeri gəlmişən, deyirlər Zirəddin it həvəskarıdır. Bu nə qədər düzdür? Hətta hörmət etdiyim qəzetlərdən birində hörmət etmədiyim bir şəxs mənim haqqımda yazmışdı ki, Rusiyada yaşayan məşhur itbaz Azərbaycanlı Zirəddin Rızayev kimdir? Belə bir başlıqlı məqalə yazmışdı. Hətta orada o qədər şeylər uydurmuşdu ki, güya mən itləri qaranlıqda saxlayıram, 40 gün onları vəhşiləşdirirəm. Nə bilim, elə bir fantaziya yazmışdı ki, inandırım Allaha, məni hamı Rusiyada heyvanların müdafiəçisi kimi tanıyırlar. Yəni, mən zoozaşitnik deyirlər də ona. Doğrudan nəinki itləri, heyvanları sevirəm. Heyvanlara qarşı olan məhəbbətim, utanmadan deyirəm, insanlara qarşı olan sevgimdən daha yüksəkdə durur. Niyə? İnsanlar bu qədər etibarsızlaşıblar yanında. Siz necə, mənim üçün dünyanın ən ali və ən aşağı varlığı insandır. Amma insanlarda olan qorxunç fikirlər və yaxud da xoş fikirlər gözlə görünmür. Yəni, bizim fikrimizin rəngi nədir? Yoxdur bunun rəngi, yoxdur bunun görkəmi. Mən necə düşünürəm, siz onu görə bilməzsiniz. Ona görə də insanlardan qorxuram. Amma baxmayaraq ki, görücüyəm, qorxuram insanlardan. Çünki görəndə belə insanların daxili dünyasını, mənə olan qeyri-səmimi münasibətləri bu həmişə məni insanlardan irgəndirir, disindirir. Amma hətta
heyvanların şəxsi dünyasına, həyatına baxanda görürsünüz ki, intim dünyada belə heyvanlarda bir qanun var. Amma insanlar hər cür murdarçılıqdan çıxırlar. Başa düşsünüz mən nəyi deyirəm. Ona görə də mənim əqidəmdə o heyvanlarda olan normal yaşayış, insanları, yenə deyim, insanlara qarşı xainlik eləmirdilər sahiblərinə. Yəni itin bir üzü, bir sifəti var. O yemək verdin, həmişə sənin yanındadır. Artıq yemək verməsən də həmişə sənin yanındadır. Çünki o səndə dostluq görübdür, o səndə etibar görübdür. Artıq yeməyi verməsən belə, o səndən əl çəkəsi deyil. Amma insanlar belə deyil. Yəni, dəyişkəndilər, insanlar insanların bəzən statusuna görə hörmət edirlər, adına görə, varına görə, vəzifəsinə görə. Bu kimi şeylərdən, valla, bir dənə iti müqayisə eləyəndə görürsünüz ki, doğrudan da insanlardan yüksəkdə durur. Maraqlıdır, Zirəddin özü-özü üçün proqnoz verə bilir? Yox, verə bilirəm verməyinə, amma bəzən insanlar düşünürlər ki, Zirəddin Rzayev hər şey bilir. Bəziləri fikirləşir ki, yox, heç nə bilmir. Amma mənim üçün də müəyyən bir çərçivə var, müəyyən bir məhdudiyyət var. Bəs heç başqa öncə görücülərə müraciət etmisinizmi? Xeyr, çünki inandığım bir kimsə yoxdur. Bu eqoizm deyil məndə. Mən inanıram ki, həyatda doğrudan da fövqəli təbii gücə malik insanlar var. Amma kiməsə müraciət etməyə bu mümkün deyil. Zədim maraqlıdır, ailə quranda xanımınız qorxmadı ki, belə deyək də, bir baxıcı ilə, bir görücü ilə ailə qurur. Elə indi də qorxur. Əslində bir söz deyim, sən meydana gələndə, yəni üzə çıxanda sənə qarşı çox təpkilər oldu, tənqidlər oldu, təsirlər oldu. Hətta kimlərsə dedi ki, Zirəddinə Azərbaycana gəlməyə stop qoyulub. Bu, belə deyək də, təziqlər Zirəddinə hardan idi? Hardan qaynaqlanırdı? Əslində qalsa, mən bilirəm hardan idi. Təziq deyəndə Allah prezidentimizə uzun ömür can sağlığı versin. Azərbaycana stopu azərbaycanlılara bir nəfər qoya bilər. Ədalətli, hökümlü olaraq o da bizim cənab prezidentimizdir. Yəni bu şəxs əgər mənə stop qoymubsa, kim mənə qoya bilər stopu? Heç kim. Yəni bir Allah mənə el eləyər ki, gələ bilmərəm, ayağım qırılar, yıxılaram, xəstələnərəm. Bir də ki, qanun çərçivəsində prezidentimiz bunu eləyə bilər. Mən də ki, prezidenti sevən, dəstəkləyən adamlardan biliyəm. Zirəddin, Nadir Qafarzadə ilə dostluq əlaqəniz var. Maraqlıdır. Nadir üçün heç proqnoz vermisən mi? Bəli, olubdur Nadirə proqnoz verdiklərim. Amma... Nə demsən? Maraqlıdır. Ümumiyyətlə, Nadir Qafarzadəni nə gözləyir? Nadir Qafarzadəni uğurlar gözləyir. Uğurlar gözləyir. Yəni, mən ona elə bir pis, mənfi bir şey görmürəm. Yeri gəlmişkən, proqnoz verdiyin simalardan biri də Natvan Həbibidir. Bugün saytlarda oxudum ki, Zirəddin proqnoz verib ki, Natvan Həbibi anı olacaq. Bəli. Ailə quracaq mı? Mən onu bir uşaqdan görürəm. Bir uşaqdan görürəm, ailə quracaq demədim, amma bir övladdan gördüyümə ona proqnoz verdim. Amma nədənsə tam onu ailə formasında, yanında onu dəstəkləyən bir kişisi mi olacaqdır, bunu deyə bilmirəm. Ola bilsin ki, ailə qursun, amma sonra ayrılsın. Ümumiyyətlə, Azərbaycan şov biznesi hara gedir Zirəddinin proqnozu? Bilirsiniz necədir? Şov biznes nə deməkdir? Elə psixologiya deməkdir. Bu millətin xarakteridir. Cəmaat nəyə görmək istəyir, sizlər onu göstərirsiniz. Amma siz normal bir şey göstərsəz, onu heç kimi maraqlı olmayacaqdır. Necə düzələ bilər bu? Mümkünatı deyil. Düzələ bilər, amma gərək bir 50 il, 100 il keçsin. İnsanların dünya görüşü, psixologiyası dəyişsin. Amma o da böyük zamandır, böyük vaxtdır. Ona görə də mən deyərdim ki, dəyişməyəcək. Yəni, bizə də belə də qalacaq. Yenə deyirəm, siz cəmaata maraqlı nədirsə onu göstərirsiniz. Sizcə son zamanlar daha çox populyar ola biləcək bir kimsə olacaqmı şov biznesdə? 2020-ci ilə kimsə olmalıdır, amma kimdə onu deyə bilmirəm mən. Amma ümumilikdə
hələlik elə böyük bir 20-ci ilə qədər Azərbaycan şov biznesində partlayış görmürəm. Əməkdar artist Layla Məmmədova ikinci dəfə ailə qura bilərmi? Oy, mənə şəkil lazımdır, mən onu təəssüf ki, belə adından tanımıram, bağışlayın. Məktəb illərini... Məktəb illəri, bəli, tanıdım. Sevdiyim ahlardan da biridir. Bəli. Hətta Lalə Məmmədovanın sağlamlığımla bağlı problemlər ola bilər. Nəinki ailə qurmaq söhbəti, sağlamlığında problemlər ola bilər. Mən o xanıma məsləhət görərdim ki, şəxsi sağlamlığımla bağlı daha çox məşğul olsun. Nəinki şəxsi həyatından. Biləndə ki, qonağımız olacaqsınız, sizin nömrəniz istədir Elza Seyidcahan. Maraqlıdır, Elza Seyidcahanı nələr gözləyir, bəlkə buradan açıqlayaq, o da sakitləşsin və rahatlansın. Əslinə qalsın, mən onu sevirəm, dostluğumuz var onunla da, yəni münasibətimiz var, salam eləkimiz var. Qəribə qadındır, çox qəribə qadındır. Amma onu psixik problemli xanım kimi də qələmə verirlər. Sizcə o doğrudan da mı psixik problem yaşayır? Necə deyim sizə, kimdə yoxdur ki, psixi çatışmazlıq? Nədən biz Elzanı sınayırıq, qınayırıq? Nədən biz onu tənqidə atəşinə tuturuq? Mən bir psixolog kimi deyə bilərəm ki, Elza Seyidcahanda heç bir psixoloji problem yoxdur. Səncə Faiq Ağayev nə etməlidir ki, yəni o gündəmini hələ bundan sonra da saxlaya bilsin? Siz mənə dediniz ki, sizə təzik göstərənlər, mani olanlar, əksinə qalsa, mən Faiqin özünə də baxanda ona mani olan adamlar görürəm. Yəni, ona da mani olurlar. Gəlmişə bir sual da verim. Mərhum sənətkarımız İlhamə Quliyeva sizlə çox yaxın münasibətdə idi. Deyilənə görə hətta sizə bir maşın da hədiyə etmişdi. Bu nə dərəcədə düzdür? Xeyr, amma olmuşdu elə bir söhbət. Onu necə sızıbdı bilmirəm. İlhamə xanımın Allah rəhmət eləsin bir limuzin markalı maşını vardı, modelli. O, onu mənə hədiyə verirdi, mən onu götürmədim, heç götürmərəm də. Yəni, mümkünatı deyil ki, bir xanımdan, həm də İlhamə xanımı mən hədiyə qəbul edeyim. Amma Aygün xanımdan üzüyü hədiyə götürmüşsünüz, bağlı üzüyü. Bəli, Aygün mənə brilliant qaşlarla, əqiq daşla bəzədilmiş üzüyü hədiyə vermişdi. Hələ də o mənim üçün əzizdir, saxlayıram. Sən ama nə demişdin ona ki, düz çıxmışdı, maraqlıdır. Valla, hər hansı bir proqnozun müqabilində verməmişdi onu mənə. Sadəcə olaraq hədiyə vermişdi mənə. Və son olaraq, Nail Naiboğlunu nə gözləyir? Nail Naiboğlu mənim üçün elə bir şəxsdir ki, həmişə yaradıcılıqda, həmişə dərviş kimi səfərlərdə, axtarışda, həmişə yeni məqamlar axtarıb tapmaq istəyən bir şəxsdir. Uğurlar mənim qardaşım, sizin qarşınızda çox böyük uğurlar var inşallah. Zaman getdikcə çinar kimi böyüyüb kök atacağınızı, şaxələnəcəyinizi görürəm. Yəni, bu məndən olan proqnozdur sizə. Yəni, böyük uğurlar var qarşınızda inşallah. Mən elə gəl ki, burada stop desək daha yaxşı olar. Stop. Təşəkkürlər.